Bismillahir Rahmanir Rahim. La havle ve la kuvvete illa billah el aliyyil azim. Netlu aleyke min nebe'i Musa ve Firavun bil haq li kavmi yu'minun. İman getirmiş müminler için sana Hazreti Musa'la Firavun'un ehvalatından söhbet edirik, danışırıq, özü de haq olarak. Allah Teala bu ayədə bəyan edir ki, liqavmin yu'minun. İman əhli üçün biz bunu danışıb və bu əhəmiyyətli mövzulara toxunuruq. Musa ilə Firavunun əhvalatını iman əhlinə nəql eləməkdə sanki iman əhlinə Allah Teala təsəlli və eyni zamanda da ümid vermək istəyir. Təlatümlü dəryaların üstündə süd əmər uşağı nizat verdi. Amma həmin o suyun içində Firavun və yüzlərlə Firavun əhlini boğub və həmin o suda dəfn edən Allah bilir ki, sizin arxanızda dayanıb. Düşmənin gücü nə qədər möhtəşəm olsa da zahiri baxımından, nə qədər düşmən güclü olsa da belə, nə qədər iqtidar sahibi olsa da belə, bilir ki, həmin o suların üstündən süd əmər uşağı xilas eləyib nicat verən Allah Teala Firavunun qucağında Firavunu məğlub eləmək üçün Musanı böyüdən Allah Teala yenilməz gücə malikdir. Həmin o yenilməz gücün sahibi sizin arxınızda dayanıb. O sizdən himayə eləyir. Və odur ki, Məkkə müşriklərinin işgəncələri, əzabı, əziyyəti sizi məyus eləməməlidir. Sizi usandırmamalıdır, sizi məğlub eləməməlidir. Və yolunuzdan dönməməlisiniz. Siz möhkəm olmalısınız və əqidəviz, imanınız sizə kömək olmalıdır ki, qələbə sizi ilədir. Sanki Allah Teala bu əhvalatı Məkkədə ilk iman gətirmiş insanlara nəql eləməklə və xüsusi qeyd eləyir ki, liqavmin yu'minun, mən bu əhvalatı iman əhli üçün danışıram. Möminlər buna tam diqqət eləməlidir və möminlər tam bu əhvalata diqqətlə qulaq asmalıdır. Firavunu məğlub eləyib və Firavunun əlinin altında istismar olunan möminləri qalib eləyən Allah Teala sizin dalınızda, sizin arxınızda dayanır və sizdən himayə eləyir. Sanki Allah Teala bunu iman əhlinə təlqin eləmək istəyir və bu əhvalatı danışdıqca gələcəyə ümidvar eləmək istəyir ki, heç bir zaman iman əhli öz gələcəkdə ümidini itirməməlidir. Öz gələcək qələbəsinə ümidini əlindən verməməlidir. Daimən bu ümidlə yaşamalıdır ki, Allah Teala vədə verib ki, iman əhli qələbə çalacaq. Və bunun nümunəsini də Allah Teala bizim üçün əyanən bu müqəddəs kitabımızda bəyan edir ki, haqq olaraq mən bunu sizin üçün danışıram. Yəni, olmuş əhvalatlardır. Bu, sadəcə dastanlar deyil ki, nəql eləyirik sadəcə ruhiyyə vermək üçün. Olmuş əhvalatlardır və bilir ki, siz bu meydanda tək deyirsiniz. Sizdən qabaqçılar da bu meydandan və bu sınaqdan keçib və özü də başı uca çıxıblar. Bu sınağı, bu imtihanı veriblər və Allah Teala öz vədəsinə daimən tarix boyu əməl eləyib. Bu ayə təkcə Məkkə zamanısında, yəni Məkkə müşriklərinin işgəncəsinə və zülümlərinə, əzab-əziyyətlərinə məruz qalan iman əhlinə xitab deyir. Bu, bütün tarix boyu iman əhlinə xitab edir Allah Teala ki, biz bu cür nə eləmişik keçmişdə də və əgər siz iman əhli olsanız həqiqi mənada kifayətdir ki, insanlar imanını gücləndirələr. Əgər iman əhli olsanız, Allah Teala'nın bəyəndiyi imana sahib olsanız, buna əmin olunuz ki, Allah Teala'nın vədəsi sizi ilədir. Buna əmin olunuz ki, Allah Teala sizin arxınızdadır və sizə dayaqdır. İnnallaha yudafi'u ənilləzinə amənu. Digər bir ayədə Allah Teala xitab edir ki, həqiqətən, təkid eləyir, neçə dənə təkiddir bu cümlədə. Həqiqətən də bilirsə, agah olur ki, Allah Teala iman əhlindən müdafiə eləyir. Yəni, iman əhlinin arxasında dayanan Allahdır. Allah özü müdafiə eləyib, Allah özü qoruyub, saxlayır iman əhlini. Kifayətdir ki, biz iman əhli olayıq. Kifayətdir ki, biz imanımızı kamilləşdirək və imanımızı tamamlayıq. Allah Teala'dan istəyir, inşallah Allah Teala bu ayələrin feyzindən bizi bir nəsib eləməsin inşallah.